Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. 26 oktyabr 2025-ci il tarixində OTK birinci blok imtahanını keçirmişdir və sualların izahını mənim izahımda istəyənlər üçün bir izah paylaşıram. Birinci sual, Eyler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Qırmızı və yaşlı bakteriyalarda uyğun cəhətləri müəyyən etməliyik və Eyler-Venn diaqramına uyğun olaraq. Fotosintez prosesində hidrogen mənbəyi kimi sərbəst hidrogendən istifadə edir. Bu, yaşıl bakteriyalardır. Fotosintez prosesində hidrogen mənbəyi kimi H2S-dən, yəni hidrogen sulfiddən istifadə edir. Bu da olacaq, demək, qırmızı bakteriyalar. Fotosintezin sonunda su molekulları əmələ gəlir. Bu proseslərin hər ikisində su molekulu əmələ gəlirdi. Fotosintezin sonunda kükürt əmələ gəlir. Kükürt təbii ki, qırmızı bakteriyalar hidrogen sulfiddən istifadə etdiyinə görə kükürt onlarda əmələ gələcək. Markerimi biraz qalınlaşdırım. Və fotosintez prosesində monosaxarid əmələ gəlir. Bunların hər ikisi üçün ortaq cəhət kimi deyə bilər ki, sonunda qlükozanın sintezi baş verir. Deməli, düzgün cavabımız olacaq A variantı. İkinci sual, yetkin qışı. Yetkin qışı sporofit nəsildir, çünki onun yarpağının alt tərəfində sporangilərdə sporlar əmələ gəlir. Gametofit nəsli onun protalıdır, yəni bu deyil. Yerüstü dik duran gövdə, yerüstü hissəsində gövdə yoxdur, yalnız yarpaqdır. Diploid sporlar bəzi göbələklərdə olur, bunların sporları meyoz nəticəsində əmələ gəldiyinə görə haploiddir. Saçaqlı kök sisteminə malikdir, bəli, hətta saçaqlı kök sistem ilk dəfə Silur dövründə qışı kimilərdən planlarda əmələ gəlmişdir. Buna görə düzgün cavabımız 1-5 olacaq. Üçüncü sual, ribosom erentezi. Polipeptid dediyi peptid zulalara aiddir. Ribosom erentezi isə bir nuklein turşusudur. Ribosomun tərkib hissəsində, ribosomun əsas tərkib hissəsidir. Ribosomun əsas tərkib hissəsi deyil, sadəcə ribosom erentezində ribosomda rast gəlinir. DNT üzərindən sintez olunur. RNT-nin bütün növləri DNT üzərindən sintez olunur. Ribosomu da, məlumatı da, nəqliyyatı da. Dördüncü sual, hüceyrədə insulin zulalının biosintezində minimum neçə növ nəqliyyat RNT iştirak etməlidir? Deməli, bu zulallarda 9-cu sinif dərsliyində verilən material əsasən hazırlanıb. Orada bir neçə zulalın həm kütlələri verilmişdir, həm də ribonukleaza ferment zulalında 19, insülində 18 növ amin turşunun olduğunu yazmışdır. Bu etibarla götürsək, minimum neçə növ deyir? 18 növ nəqliyyat RNT iştirak etmiş olar. Beşinci sual, əgər spermatogenez zamanı yetişmə mərhələsindən daxil olan hüceyrələrin sayı oogenez zamanı yetişmə mərhələsindən daxil olan hüceyrələrin sayından 2 dəfə çoxdursa, yəni spermatogenezə 2x qədər, oogenezə x qədər hüceyrə daxil olarsa, o zaman x qədər hüceyrə daxil olubsa, x qədər qamet əmələ gələcək, yəni yumurta hüceyrə. 2x qədər spermatogenezə daxil olubsa, bunlarda bilirdik ki, hamısı qametə çevrilir, yəni 8x qədər qamet olacaq. Toplam 8x üstəgəlsin x, yəni 9x qədər qamet var və bizə deyir ki, bu qametlərin hansı hissəsini yumurta hüceyrələr təşkil edir. 9-un içərisində sadəcə bir dənəsi, ona görə 1 bölünsün 9 hissəsini təşkil edir. Bu niyə belə edir? Bilmədim. 6-cı sual, bir qadının 3 müxtəlif yumurta ikizi. 3 müxtəlif yumurta ikizi varsa, deməli 3 dənə yumurta hüceyrə iştirak edib, 3 dənə də spermatozoid, toplam burada 6 dənə qamet iştirak etmiş olacaq. Və deyir ki, maylanmada iştirak edən hüceyrələrdə cəmi neçə xromosom var? 6 qametin hər birində 23 xromosom olanda, neysə görə əlim harasa dəyir mənim buradan. Demək, 6-nı 23-ə vuranda neyir? 138. Düzgün cavabımız olacaq B variantı. DNT molekulunda adenin və sitozinin cəmi, timin və guaninin cəminə say nisbəti. Ümumiyyətlə, 1-2 qat, 1-3 qat götürəndə, digər 2 qat və 3 qatın sayına bərabər olur. Ona görə 1-in 1-ə. Məsələn, 10 dənə adenin, tutaq ki, 40 dənə sitozin götürəndə, deməli 10 dənə timin, 40 dənə də guanin var. Bunların sayı 50 və digər tərəfdə də 50 olmuş olanda bir-birlərinə bərabər olmuş olacaq. 8-ci sual nəsl ağacı ilə bağlıdır.
Resessiv genlə nəslə ötürülən bir əlamət verilir. Deməli, biz tünd rənglə verilən hissələrin hamısına resessiv genlə ötürülən əlaməti və autosom olduğuna görə də kiçik A-larla qeyd edəcəyik. Qara rənglə verilmiş fərdlərdə fenotipcə bir əlamət üzə çıxmışdır. Nömrələnmiş fərdlərdən hansının bir əlamətə görə heterozigot olduğunu əminliklə söyləmək olmaz. Deməli, birinci bu hissəyə baxırıq. Bir nömrəli fərdlə həmin xəstəliyə malik olan qadının nicahından xəstə uşaq doğulub. Deməli, ata bu xəstəliyə görə daşıyıcıdır. Yəni, bu əminliklə deyə bilərəm ki, ata heterozigotdur ki, atanın kiçik A geni ilə ananın kiçik A geni görüşəndə xəstə uşaq doğulub. O zaman bir nömrəli fərdi çıxdıq. 2 nömrəli fərdə baxıram, bunların da bir xəstə oğlu doğulub. Hər ikisi bu xəstə genə malik olublar ki, böyüyə kiçiyə. Rəngsiz verildiklərinə görə dominant yazırıq və kiçik A genləri görüşüb xəstə uşaq dünyaya gəlib. O zaman 2 nömrəli fərdə də çıxdıq. Burada ana nömrələnmədiyinə görə ananı yazmırıq. 3 ilə 4-ün nicahından demək kiçiyə genləri doğulub. Eynən bax bu hissədəki kimi böyüyə kiçiyə genlərinə malik imiş ki, bunların nicahından xəstə qız doğulub və demək valideynlərin hər ikisi daşıyıcıymış. Amma böyüyə kiçiyə çarpazlaşdıranda biz böyük A-lar, 2 dənə böyüyə kiçiyə, bir dənə də kiçik A-lar alırıq. Buradakı 5 nömrəli fərdin böyük A geni, böyük A-lar, yaxud böyüyə kiçiyə genotipinə aid olduğunu əminliklə söyləyə bilmirik. Ona görə də düzgün cavabımız olacaq E variantı. 9-cu sual. Nə xlamida monadada, nə də amöbdə yoxdur, söhbət xloroplastlardan gedir. Çünki xlamida monada ibtidaidir və bunlarda xromatofor olur. Amöb isə zaten heterotrofdur, bunlarda ümumiyyətlə xloroplastlar olmaz. 10-cu sual. Nukleotidin sxeminə əsasən nuklein turşlarının tərkibinə daxil olan monomerlərin. Nuklein turşları dedik, demək həm DNT-də, həm də RNT-də olan nuklein turşlarından gedir söhbət. Və A-nın növ müxtəlifliyi, yəni A ilə göstərilən azot əsaslardır. Bunların yerinə yaza bilərik adenin, guanin, sitozin, timin və urasil. Yəni nuklein turşlarında rast gəldiyimiz budur. O zaman A-nın qiyməti 5 olacaq. Və B-nin növ müxtəlifliyi isə nuklein turşlarında olan karbohidratlar ya dezoksiribozalar ya da ribozu, yəni 2. Bu ikisinin də fərqi 3 olacaq. Yəni A çıxılsın, B-ni istəyir bizdən. 11-ci sual. Hansı genotip düzgün göstərilməyib? A-nın qarşısında A alleli durur, B-nin qarşısında isə B alleli durmalıdır. B-nin ayağında deyil. Ona görə də düzgün olmayan bu variantı idi. Diheterozigot sarı hamar toxumlu noxudun öz-özünə tozlanması. Deməli, söhbət getdi pennetə, pennet qurmalıyıq. Amma penneti qurmurduq. Mən bunun izahlarını dəfələrlə vermişəm. Pennetdə sadəcə genotip üzərindən işləyirdik. Hər iki əlamətə görə homozigot olanlar, yəni onlar 4 ədəd idi hər iki əlamətə görə homozigot olanlar. Hansılar idi? Lap buradan qeyd edilir. Böyük A-lar, böyük B-lər. Böyük A-lar, kiçik B-lər. Kiçik A-lar, böyük B-lər. Kiçik A-lar, kiçik B-lər. 4 ədəd. Diheterozigot olanlar böyük A, kiçik A, böyük B, kiçik B. Bunlardan da 4 ədəd idi. Necə yadımda saxlayım ki, bundan neçə dənə idi? A-ya görə 2 sort qamet verir, B-yə görə 2 sort qamet verir, 2 vur 2 eləyəcək 4. Yəni bunun qarşısındakı 4-ü bu şəkildə yadda saxlayırıq. Bir əlamətə görə heterozigot olanlar isə 4 dənə 2-2 yazdığımız genotiplər idilər ki, məsələn, böyük A, bir əlamətə görə heterozigot axtarın. Böyük B, kiçik B. Böyük A, kiçik A, böyük B-lər. Böyük A, kiçik A, kiçik B-lər. Kiçik A-lar, böyük B, kiçik B. Bunlar da olacaq 8. Nisbət isə 4-ə ixtisar gedəndə 1-in 1-ə 2-yə nisbətində qalacaq. 13. İnsan rüşeyminin inkişafı zamanı baş verən prosesləri ardıcıllıqla göstərin. Deməli, birinci yaranacaq nə? Blastomerlər toplusu dediyi söhbət morla mərhələsindən gedir. Birinci morla yaranacaq. Morladan sonra gastrula yaranır, yəni iki qat rüşeym mərhələsi yaranır. Gastruladan sonra demək ki, iki qat rüşeym mərhələsindən sonra artıq mezoderma qat şəklində yaranır və bundan da sonra neyrula mərhələsi, yəni orqanogenezdə orqanların toxumaların formalaşması
Düzgün cavab olacaq Y. 14. İnsan orqanizmində suyun kütlə payı daha çoxdur. Demək, qan plazmasının 90% sudur. Sümük toxumasına 20 idi. Əzələdə 75, baş beyində 85, qaraciyərdə 70. Ən çox kütlə payı olacaq qan plazmasında. Bu da olacaq A variantı. 15. 2n48, yəni şimpanzenin bir hüceyrəsinin nüvəsində meyozun müxtəlif mərhələlərində xromatid, xromosom və xromosomlara birləşən vətər tellərinin sayı. A, X, Y, Z. Görək nəyi müəyyən edir? Deməli, metafazada düsturumuz necə idi? 2n somatik hüceyrənin deyir. Yox, meyozun deyir. Meyozun birinci metafazasında 2n 4C. Birinci anafazada 2n 4C. İkinci metafazada 2n 2C. İkinci anafazanın ikinci metafazaydı bu. 4'tü. Pardon, 2n yazdım. Elə biləm anafazadır. Demək, ikinci metafaza n 2C. İkinci anafazada 2n 2C. Bizə deyir ki, məsələn, X görək nəyi müəyyən edir? Hamısında baxıram 2n, 2n, burada isə n'dir, burada isə 2n'dir. Deməli, 48, 48, 24. 24 bunun haploid sayını göstərir. O zaman X xromosomdur. Bölünmə vətəri xromatid, bölünmə vətəri ifadələrin üstündən xətt çəkirik. Bir dənə B və C və Y variantı qalır. 96 demək, burada nəyi göstərir? Məsələn, 4C 96 uyğun gəlir, 4C 96 uyğun gəlir. Burada isə 2C 48'dir. Burada da 2C 48'dir. Deməli, Y ilə göstərilən xromatiddir. Burada bölünmə vətəri yazdığına görə bunu çıxırıq, cavab C-dir. Z isə metafazada, birinci metafazada xromosomların sentromer hissəsinə bir vətər teli birləşir. Ona görə neçə xromosom var? O qədər xromatid var. Amma ikinci metafazada isə burada haploid sayıdır. Yəni 24 xromosom var. Hərəsinə 2 dənə vətər teli birləşəndə yenə də 48 dənə vətər teli eləyir. Ona görə də düzgün cavab olacaq C. 16. Zülalın quruluş səviyyələrinin hansının pozulması dönməyən denaturasiya, yəni birincili quruluş peptid rabitələrin pozulması, o da demək D-də təsvir olunan xətti quruluşdur. Bu da olacaq Y variantı. 17. Niyə ekran sönür, yanır? Seçə bilməm. Hələ mən hara toxunuram deyə. Demək, belə bir çarpazlaşma zamanı nəsildə müvafiq olaraq neçə fenotip, neçə genotip alınır? Bunu gəlin buradan bir yerdən yazın. Bir dəqiqə, bu hissələri pozum ki, burada yazmağa mane olmasın. Demək, böyük yağlar, böyük B, kiçik B, böyük C, kiçik C çarpazlaş, kiçik yağlar, böyük B, kiçik B, böyük C, kiçik C. Və deyir ki, genlər ilişiklidir, crossing over yoxdur. O zaman bu fərq bizə 2 sort qamet verir. Hansı ki, məsələn, bunu belə yaza bilərəm. Bax, böyük A, böyük B, böyük C. Bu tərəfdən böyük A, kiçik B, kiçik C. Yəni, bunun böyük A, B, C, bir də böyük A, kiçik B, kiçik C qametləri var. Digər tərəf isə kiçik A, böyük B, böyük C, kiçik A, kiçik B, kiçik C ilişik olduğuna görə. Və bunları çarpazlaşdıraq. Deməli, birinci bu ikisini çarpazlaşdıraq. Böyük A, kiçik A, böyük B'lər, böyük C'lər. İkinci, bunu digər qamətlə görüşdürək. Böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C. Üçüncü, demək, bununla bunu görüşdürsək. Böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C. Yəni, bax, bundan eyni genotipdən 2 dənə oldu. Və sonuncu bunu ilə bunu görüşdürsək, böyük A, kiçik B'lər, kiçik C'lər. Bizə də deyir ki, tam dominantlıqdır. Neçə fenotip alınır? Deməli, A, B, C-yə görə bu üçündə dominantlıq var. Bu zaman bunlar bizə bir fenotipi verir. Burada isə sadəcə A-ya görə dominantlıq var. B, C-yə görə resessivlər. Deməli, bu da bizə ayrıca bir fenotip verir. Ümumilikdə fenotip nisbəti olacaq 2. Genotipə gəldikdə isə bu ikisindən eynidir. Bir genotip, ikinci genotip, bu da üçüncü. Burada 3 fərqli genotip alınır. Ona görə 2-nin 3-ə nisbəti, yəni C variantı. 18. X, Y
K və Z azotlu əsaslarını. X ilə göstərilən 2 qat hidrogen rabitəsi əmələ gətirən purin azotlu əsası olan adenindir. Çünki 2 siklik halqadır. Deməli, Y ilə göstərilən onun komplementarı timindir. Və bir də purin azot əsaslarına guanin aiddir. Məsələn, Z burada guanindir. O zaman K olacaq sitozen. Demək, düzgün cavabımız olacaq C variantı, əgər yanlış görmürəmsə. 19. Hüceyrələrdə sitokinez prosesində aktin və miozin, deməli, söhbət heyvan hüceyrəsindən gedir. Qatır quyruğu, tuya, laminariya, porfirə, bunlar bitkidirlər. Dəniz qozası 7-ci sinif dərsliyində şəkil üzərində verilib, xərçəng kimlərə aiddir? Xərçəng kimidir? İbtidai xərçənglərə aiddir. 20. Genlərin ardıcılığı M, N, L, K, D, Y kimi verilib. Mutasiyadan sonra baxıram, buradakı L yoxa çıxmışdır. Deməli, nə olmuşdur? Hər hansı bir sahənin çatışmazlığı, L sahəsinin çatışmazlığı baş vermişdir. 21. Çiçəkli bitkinin yarpağının hansı hissəsində fotosintez baş verməz? Qapayıcı hüceyrələrdə xloroplast var, süngərdə də var, sütunda da var, yarpaq ləti dediyimiz mezofildə də var, mexaniki liflərdə olmaz. 22. Polisaxarid deyil, pektin, xitin, glikogen, nişasta bunlar polisaxariddir. Sistein isə bir dənə amin turşudur. Polisaxarid deyil. Demək, 23-cü sual epistaza aiddir. Tükün rənginə görə epistaz var, deyir. Diheterozigot ada doğuşanı böyüksə, kiçiksə böyüyə, kiçiyə. Dihomozigot resesiv, yəni kiçik S-lər kiçik A-larla çarpazlaşdırılıb. Resesiv bu kiçik A hissəsinə görə yazıb. Böyük A-lar da ola bilərdi. Yəni, böyük A yazmayın demək istəyirəm. Və nəslin neçə faizi qarı olar? Qarı olması üçün böyük S gen olmalıdır. Bir də kiçik A-lar olmalıdır. O zaman S-lərlə S-ləri çarpazlaşdıranda böyüksə, kiçiksə, kiçiksə-lər alınır. A-larla A-larda monohibridə gətirirəm. Böyüyə, kiçiyə, kiçik A-lar alıram. Mənə lazımdır ki, böyük S olsun. S-nin əmələ gəlmə ehtimalı burada ikisindən biridir. A-da isə qarı olması üçün kiçik A-lar, kiçik A-larda ikisindən biridir. Buna görə 2-də 1, vur 2-də 1 eləyəcək 4-də 1. Bizə də faizlə istədiyinə görə 25 faiz. 24. Fragmentasiya cinsi deyil, qeyri-cinsi çoxalmanın formasıdır. Məsələn, planarda falan onu xırda-xırda doğrayırdılar. Hər birindən bir fərd əmələ gəlirdi. Əsasən, oturaq həyat tərzi keçirdən canlılar üçün xarakterikdir. 2 fərd deyil, bir fərdin iştirakı ilə gedir. Canlının bədən hissələri fragmentdən bir orqanizm əmələ gəlir. Süngərlər, dərsi tikanlar, bağırsaq boşluqlularda da rast gəlinib. Bu cümlə 9-cu sinifdə verilib. Bax, bu cümlə. Həmin bu çoxalma ontogenez bölməsində. Buna görə 2, 4, 5 olacaq düzgün cavab. 25. Drozofil milçəyinin bir nüvəli somatik hüceyrəsində profaza. Somatik isə mitozdur. Mitozun profazasında 2N, 4C, mitozun metafazasında 2N, 4C, anafazasında 4N, 4C. Bizə lazımdır xromosomların cəmi. 2N üstəgəl 2N üstəgəl 4N bərabərdir 8N. Drozofilin 2N-i 8-dir. Deməli, N-i 4-dür. Mən hara toxunuram, bu silinir. Əsəbləşirəm artıq. 8N bərabərdir 8 vurulsun 4, o deyəcək 32. Yəni, ümumi xromosom sayı 32 olmuş olacaq. 26. Canlıların bir nüvəli somatik hüceyrələrində autosom xromosom sayının azalması. Demək, cinsiyyətin genetikasında orada insanın, toyuğun, drozofilin, bir də pişiyin xromosom dəsti verilmişdi. Və orada özəlliklə deyirdim ki, pişiyə diqqət edin. Çünki onunla bağlı hələ ki sual rastıma çıxmayıb. Və görürsünüz, gəldi, burada çıxdı. Deməli, pişiyin diploid xromosom dəsti 38-dir. Ev toyuğunda 78-dir. İnsanda 46-dır, drozofildə 8. Amma sizdən autosomları istədiyinə görə, demək, pişikdə olacaq 36, ikisini çıxıram, somatik hüceyrədir. Toyuqda olacaq 76, insanda olacaq 44, drozofildə olacaq 6. Azalma ardıcılığı ilə deyəndə ən çox burada toyuqdur, sonra insandır, sonra ev pişiyidir, ən sonda isə olacaq drozofil. 27. Demək, burada endoplazmatik şəbəkə, Golgi və mitoxondri verilib.
Bizdən istəyir 1, 2, 3 uyğunluğu müəyyən edək. 2 membranlıdır. Söhbət burada 3 silinib yəqin. 3 demək mitoxondriya aiddir. 2 tipdə olur, dənəvər və hamar olacaq endoplazmatik şəbəkə. Plazmatik membranın yenilənməsində, yəni endositoz, eksositoz proseslərində demək istəyir. Golgi kompleksi iştirak edir, 2 aiddir. C. Hüceyrəni enerji ilə təmin edir, söhbət mitoxondridən gedir. Demək D. Lizosomların formalaşmasında iştirak edir. Bu da olacaq Golgi kompleksi, Golgi da olacaq Y. Demək, düzgün ardıcıllığımız bu şəkildədir. Situasiya fotosintezlə bağlıdır. Bu situasiya demək 6-cı sinif dərsliyində fotosintez paraqrafında verilib. Təcrübədir. Dim test toplusunda bunu situasiya şəklində, bir də test şəklində veriblər. Demək ki, nə edib? Təcrübədə belədir ki, 3 gün qaranlıqda bir bitkini saxlayırlar ki, onun yarpağındakı nişasta istifadə olunsun bitki tərəfindən. Daha sonra həmin yarpağın hər iki tərəfinə, məsələn, belə bir yarpaqdır. Bunun ortadan, amma hər iki tərəfini əhatə edəcək şəkildə bir qara lent bağlayırlar ki, həmin hissəyə işıq düşməsin. Sonra 12 saat günəş işığında saxlayır. Amma 6-cı sinif dərsində yazır ki, 6-8 saat lampa və yaxud da gün işığında. Yəni, oradan da deməyim odur ki, yadımızda saxlayaq ki, lampa işığında da fotosintez gedir. Sonra yarpağı qopardırlar, qara kağızı çıxardırlar, qaynar suya salırlar, yarpaq yumuşalır, sonra spirtdə saxlayırlar, xlorofil orada həll olur. Daha sonra yuyurlar ki, spirtlə reaksiya getməsin və üzərinə zəif yod məhlulu əlavə edirlər. Kimyadan da bilirsiniz ki, yod nişastanın təyin edicisidir. Ona görə hansı hissələrdə qaralma olsa, göyərmə daha doğrusu, deməli, həmin hissədə nişasta var. Üzərinə yod məhlulu əlavə etdikdə yarpağın hansı hissəsinin rəngi və necə dəyişər? Kağızın altında qalan deyil, açıq hissələr, göy bənövşəyi rəngə boyanar. Çünki həmin hissələrdə nişasta var. Söhbət glukozadan getmir, söhbət nişastadan gedir. Çünki nişasta olduğu üçün. Çünki yod nişastanın təyin edicisidir, glukozanın deyil. Bu təcrübədə fotosintez prosesində hansı amilin vacibliyi sübut edilir? Söhbət işıqdan gedir, yəni işıq düşən hissələrdə xlorofilin iştirakı ilə fotosintez gedir. Və ikincisi deyir ki, nə üçün 3 gün qaranlıqda saxlanılır? Nişastanı xərcləsin deyə. Nişastanı sərf etsin. Çünki həmin hissələrdə nişasta qalarsa, üzərinə yod tökəndə yenə də göyərmə olacaq. 30-cu sual, açıq qalan hissəsinin deməli S bərabərdir 50 kvadrat santimetr. Və biz demişdik ki, düsturda biz onu kvadrat metrlə, qramla və saatla ifadə edirik. Ona görə kvadrat santimetrdən metrə çevirəndə bunu 10.000-ə vururuq. Yəni 1 kvadrat santimetr 10.000 kvadrat metr deməkdir. Daha doğrusu bölürük. O derece 0 mində 10.000'ə böləndə 1000'də 5 kvadrat metr. T'ni isə baxın burada şərtdə vermişdi 12 saat. 12 saat. Buna görə də T'ni yazırıq 12 saatdır. M bərabərdir S vurulsun T düsturundan 12 vurulsun 0,005. Bu da demək eləyəcək 0,06 qram. Bizə isə deyir ki, üzərinə düşən günəş enerjisi. Deməli, 0,6 qram glukozanın malik olduğu enerjini tapmaq üçün onu 17,6'ya vururuq. Bu zaman aldığımız enerji onun günəşdən istifadə etdiyi 1% enerjidir. Yəni, karbohidratın 1 qramının verdiyi enerji 17,6'dır, düzdür. Bu deməkdir ki, 1 qram üzüm maddə hazırlamaq üçün günəşdən udduğu 1% enerji 17,6 kilojoule enerjidir. Amma bizə üzərinə düşən günəş enerjisi deyir, o zaman 100%'ə vurmalıyıq. Çünki günəş yerə 100% enerji göndərir. Yer üzərində bitən bitkilər 1%-dən, okean bitkiləri %4%-dən, bir dənə xlorella idi ki, 12%-dən istifadə edir. Bunu da vurduqda 105,6 kilojoule demək sahəyə düşən günəş enerjinin miqdarı olacaq.